Bu gün saat 11.00-dan etibarən məktəbə hazırlıq qrupları, 1-ci və 10-cu siniflər istisna olmaqla digər siniflərdə təhsil alan şagirdlər üçün elektron yer dəyişmə prosesinə başlanılır. AzSBKOMA Təhsil Nazirliyindən verilən məlumata görə, şagirdlərin yer dəyişməsi prosesi say.edu.az portalı vasitəsilə həyata keçirilir. Növbəti tədris ilindən Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən Ümumi təhsil müəssisələrində təhsil alan şagirdlərin ölkə daxilində yer dəyişməsi də elektron qaydada sözü gedən portal vasitəsilə aparılacaq. Qeyd edək ki, şagird yer dəyişməsinin elektronlaşdırılması bu prosesdə məktəb və valideyn arasında olan məsafənin azaldılmasına və valideynin təhsil müəssisəsi ilə təmasının daha şəffaf şəkildə təşkilinə xidmət edir.